vardı sizin riyaziyyatdan sağ sol anlayışını keçmişdik. Bakın stolun üzərində ardıcılıq qoymuşam. Bu ardıcılığa aid isə sual cavab verəcəm. Başlayaq. Eyni olardı ardıcılıqda. Fərqi olan hansıdır? Adı nədir? Rəngi nə rəngdir? Forması nə formasındadır? Nəyə görə fərqlidir? Çünki bu tərəvəz. Diğerleri? Meyve. Diğerleri meyve de o tərəvəzdir. Qoyaq həmin tərəvəzi narla bananın arasına. Aferin. İnci, sağ əlindən bananı götür. Qoy portağalın sol tərəfinə. Sol əlindən almanı götürək. Qoyaq tərəvəzin sağ tərəfinə. Aferin. Sağ əlindən narı götürək. Qoyaq armud ilə bananın arasına. Aferin. Kamil. Sağ tərəfdən ikincini götürək. Sağ tərəfdən. Sağ tərəfdən ikinci. Meyvədir tərəvəz? Tərəvəz. Aha, qoyaq narın sol tərəfinə. Aferin. Soldan dördüncünü götürək. Soldan dördüncünü. Sol tərəfdən sağ dördüncünü götür. Dördüncü hansıdır? Sayaq sol tərəfdən dördüncünü. Aha. Sol tərəfdən dördüncünü götürək. Qoyaq almanın sağ tərəfinə. Almanın sağ tərəfinə. Aferin.